Qərb yönlü Rusiya kütləvi informasiya vasitələri Rusiya Aerokosmik Qüvvələrinin baş komandanı Sergey Sirovikinin həbs olunduğunu yazıb. Düşünürəm ki, bu xəbər doğru deyil. Axaras xəbər verir ki, bunu Rusiyalı tanınmış politolog Sergey Markov qeyd edib. O, Sirovikinin həbsini aşağıdakı səbəblərdən dolayı yalan ola biləcəyinə işarə edib. 1. Sirovikin birbaşa televiziyada Prigojinin üsyanına qarşı çıxış etdi. 2. Kimin günahkar olduğunu müəyyən etməli olan istintaq indicə başlayıb. Çox vaxt aparmayacaq. 3. Sirovikin orduda məşhurdu. 4. Sirovikin yaxşı peşəkardı və ordunun ona ehtiyacı var. 5. Üsyançıların başçıları azadlıqda ola-ola onlara qarşı çıxanların həbs edilməsi qəribə olmazdımı? 6. Sirovikinin həbsinə bağlı mənbələr tam aydın deyil. 7. Dezinformasiya maraq açıq-aşkar görünür. Üsyan mövzusunu diqqət mərkəzində saxlamaq. Hakimiyyət isə bu mövzunu gündəmdən çıxartmağa çalışır ki, daha tez unudulsun. Qeyd edək ki, Rusiya Aerokosmik Qüvvələrinin baş komandanı Sergey Sirovikinin və onun müavini general polkovnik Andrey Yudinin vətənə xəyanətdə günahlandırıldığı barədə xəbərlər yayılıb. Daha sonra Yudin özünün həbs olunduğu barədə xəbərləri təksib etsə də, Sirovikinin harda olmasından xəbərsiz olduğunu bildirib.